Herkese selamlar. Mən Deb. Yeni açmış olduğum bu kanalda nelerse barəsində danışmaqdan savayı sizlərlə yetərincə səmimi olmağa da çalışacağım. Sizə insult keçirdikdən sonra bədəni iflic olan və min bir əziyyətlə belə olsa kitab yazan bir insan desəm, yəqin ki heyrətə gələrsiniz. O insanı elə mən də ilk dəfə eşidəndə əsgərlikdə olarkən heyrətə gəlmiş və bunu necə etdiyini bir xeyli düşünmüşdüm açıkçası. Özümü onun yerine koymaya çalışmış və onun nə hisslər keçirdiyini az çox mən də bilmək istəmişdim. Onu bir çoxları tanımır və bəlkə də adını belə heç kəs eşitməyib. Amma mən istərdim ki, onu və yaşadıklarını hər kəs bilsin, tanısın və digər şəxsləri də tanıtırsın. Bəli, söhbət məhz Jean-Dominique Bobby'dən gedir. İndi isə sizlərə Wikipedia'da Jean-Dominique barəsində yayımlanmış məlumatı oxumaq istəyirəm. Jean-Dominique Bobby 23 aprel 1952-ci ildə Fransada anadan olmuş, eləcə də 1997-ci il 9 Mart tarixində 45 yaşında Fransada dünyasını dəyişmişdir. Fransız jurnalist, senarist, yazıcı və Elle Fransa jurnalının baş redaktoru olmuşdur. İnsult keçirdikdən sonra isə Skafander və Kəpənək bestsellerini yazmışdır. Jean-Dominique 8 dekabr 1995-ci il 43 yaşındaykən güclü insult keçirir. Bu zaman onun oğlu Bobby də yanında idi. 20 gün keçdikdən sonra Bobby komadan ayrılır və müşahidə edir ki, onun sol gözündən başqa bütün bədəni iflic olub. Xəstəxanada həkimlər fransız sözlərində daha tez-tez işlədilən hərf sıralaması ilə Bobby üçün xüsusi əlifba düşünürlər. Adətən logoped hərfləri xüsusi ardıcıllıqla yavaş-yavaş oxuyurdu. Əgər bu Jean-Dominique lazım olan hərfi idisə, o gözünü bir dəfə yumub açırdı. Əgər logoped səhv edirdisə, Bobby gözünü bir neçə dəfə yumub açmaqla həkimi xəbərdar edirdi. İlk əvvəl bu Bobby üçün çətin idi. Belə ki, o gözünü uzun müddət qırpmadan açıq saxlaya bilmirdi. Daha sonra ardıcıllığa öyrəşdikdən sonra logoped hərfləri tez-tez sadalamağa başladı. Bu yolla Bobby öz daxili dünyası və hissləri haqqında bütöv bir kitabı Skafander və Kəpənəyi yazdı. Kitab çox böyük uğur gətirdi. Amma Bobby kitabı işi gücü görəndən 10 gün sonra pnevmoniyadan vəfat etdi. Skafander və Kəpənək 2 ay müddətində gündə 3 saat olmaqla Bobby asistanı ilə əlifba vasitəsilə danışdı. O lazım olan hərfdə asistanına göz vururdu. Deyilənə görə kitabın ərsəyə gəlməsi üçün Bobby'nin 200.000 dəfə gözünü yumub açmasına ehtiyac duyulub. Kitab dünyanın 30-dan çox ölkəsində böyük tirajda çap edilib və milyonlarla oxucunun ürəyinə yol tapıb. Amerikalı rejissor Julian Schnabel tərəfindən Jean-Dominique Bobby'nin eyni adlı Skafander və Kəpənək hekayəsi əsasında 2007-ci ildə baş tutan fransız filmi ən yaxşı rejissor işinə görə 2007-ci il Cannes Kino Festivalının mükafatçısı olub. Bir söz belə demədən Jean-Dominique dünyaya bildirib ki, Skafanderın içində, okeanın dibinə batmaqda olan bədən içində üsyankar Kəpənək yaşamaq üçün mübarizə aparır. Bu ürəkdir. Jean-Dominique bu əsəri ilə öz iflic olmuş bədəni okeanın dibində həbs olmuş Skafander'a, yaşamaq üçün çırpınan ürəyini isə Kəpənəyə bənzətmişdi. Ömrünün son vaxtlarında belə etmək istədiyi şeydə ona iflic belə mane ola bilməmişdi. O bunu bacardı və öz həyatı ilə bütün insanlığa dərin bir dərs verdi. Biz insanlar sağlam bədənlərimizlə nələrsə etmək üçün bəhanələrə sığınırıq. Jean-Dominique isə bu yolda nə iflic, nə də insult maniyə ola bilmədi.
Siz siz olun. Etmeyi istediğiniz şeylerde size heç nəyin mane olmasına icazə verməyin.